Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Əziz dostlar, Allah kimləri nankor adlandırıb? Mövzu bu haqdadır. 1. Allahın nemətlərini unudanlar. Nəhl surəsi 83-cü ayədə deyilir: Allahın nemətlərini tanıdıqları halda onu inkar edirlər. Yəni Allahın verdiyi ruzi, sağlamlıq, ailə, iman kimi nemətləri görüb onları öz gücünə bağlayan, şükür etməyən insan nankor sayılır. 2. İmanda sabit qalmayanlar. İnsan başına bir müsibət gələndə bizə dua edir. Amma ona bir nemət verdikdə unudur. Zumar surəsi 8-ci ayə. Çətin vaxtda Allahı yad edib rahatlıqda onu unudan insan nankor adlanır. 3. Haqqı və peyğəmbərləri inkar edənlər. Həqiqətən biz insanı yaratdıq və ona doğru yolu göstərdik. Ancaq bəziləri şükür etdi, bəziləri isə nankor oldu. İnsan surəsi 3-cü ayədə buyurulur. Burada nankor haqq yolu Rəbbindən, yəni iman gətirməyən insandır. 4. Şirk edənlər, Allaha şərik qoşanlar. Həcc surəsi 12-ci ayəsində deyilir: Allahdan başqasına dua edənlərə səslənin. Onlar nə sizə fayda verər, nə də zərər. Həqiqətən də nankor insan açıq-aşkar zəlalətdədir. Şirk nankorluğun ən ağır növüdür. Çünki insanı, yaradanını unudub başqasına yönəlmək ən böyük nankorluqdur. 5. Valideynə və insanlara qarşı nankor olanlar. Əhqaf surəsi 15-ci ayədə deyilir: Biz insana valideyninə yaxşılıq etməyi tövsiyə etdik. Amma əgər o nankor olsa, bizim qarşımıza gələcək. Valideyninin zəhmətini, insanların yaxşılığını dəyərləndirməyən insan da Allah yanında nankor sayılır.